Ölkənin iqtisadiyyatının inkişafında kənd təsərrüfatı böyük rol oynayır. Və bildiyimiz qədər yanvarın 1-dən 4 il müddətində kənd təsərrüfatı məhsulları istehsal edən şəxslər vergidən azad olunacaqlar. Bu, yəni aqrar inkişafa və məhsulların ucuzlaşmasına təsir edəcəkmi? Bilirsiniz, mənə elə gəlir ki, bundan çox, yəni bu kənd təsərrüfatı, qiymətlər, inflasiya, onu da sizə deyim ki, keçən illər inflasiya 8.8 faizlə nəticələndi. Yəni, yaxşı nəticədir, mən sizə deyim. Planda, yəni proqnozlar deyirdi, 9.5 faizin ətrafında olacaq. İndi burada həm ölkə rəhbərliyinin, həm onun bəzi qurumlarının, Mərkəzi Bankın, İqtisadiyyat Nazirliyin və başqa qurumlarının da böyük belə deyək, səyləri var. Biz, xanım, bizim iqtisadiyyatımızın 85%-dən yuxarısı bu bazar iqtisadiyyatıdır. Bazar iqtisadiyyatının bazar qanunları var və əsas bazar qanunlar hansı ki 400 ilə yaxındır bu bazar qanunları. Bazar iqtisadiyyatı qanunları işləkdir və bunun qabağını almaq çox çətindir. Alanda sistem, bilirsiniz, çökə bilər. Tələb təklif və rəqabət. Bir günləri biz hamımız deyirik ki, misal üçün kənd təsərrüfatı. Burada əkilib biçilən, burada istehsal olunan kənd təsərrüfatı məhsulları üçün dövlət şərait yaradır. Buyurun, bir dənə də bu şərait. Bundan yaxşı nə ola bilər? Amma burada tələb təklif qanunu var. Nəzərə almaq lazımdır ki, tələbat da artır. Elə mən götürsəm ki, Azərbaycanın əhalisi artır, kifayətdirmi? Və istənilən formada, demirəm, bütün əhalinin, həm böyük bir qismin tələbatı artır. Yəni, bunlar 5, 10, 20 çeşidli deməli, mallar istifadə eləmirlər. Qıda mallarına söhbət gedir. Ona görə biz gərək daha çox kənd təsərrüfatına maliyyə mənbələri axtarıb tapaq. Verək, pul hasan olmalıdır, əl çatan olmalıdır. Yəni 15-20 min manat bir günləri fermer üçün böyük puldur. Əgər o onu tutalım bir həftə, 10 gün içində ala bilmədi, ondan sonra o pul ona lazımdır, o vəsait ona lazım deyil. Bunda biz, burada da qanunlarda böyük dəyişiklik oldu. Yəni, müəyyən hasanda oldu. Okey, 20 mindən yuxarı ola bilər, nəsə məhdudiyyətlər olsun, nə bilim, get-gəl olsun, sənədləşmə falan, bu da olmalıdır. İndi bax, bunu da, bu da tədbiq olunur. Bunlar hamısı nə üçün tədbiq olunur? Biz kənd təsərrüfatını stimullaşdırırıq. İmkan yaradırıq ki, daha da rahat inkişaf eləsin. İkinci mərhələdə bizim üçün ən vacib odur ki, emal və təkrar emal məsələləri regionlara geçsin. Bəsdir daha Bakı, Sumqayıt, Mingəçevir, Gəncə. Bunlar regionlardan, amma regionlara bunlara gedmək üçün nə olmalıdır? Məhsulun deməli çoxluğu olmalıdır. Qıtlıq olanda gedməyəcək və onu da mən sizə deyim ki, kənd təsərrüfatı məhsulların bir çoxunun deməli nəqliyyatında problem var. Ya vaxtında, ya nəqliyyatının hər ikisində. Yəni elə pomidordur, xiyardır, tərəvəzdir filandır. Bunların çoxunu, nə bilim, 30-40-50 kilometr deməli meyvələrdən üzümdür. Başqa meyvələrdir, almanı çıxmaq şərti ilə misal üçün. Bunu maksimum sən bir 30-40-50 kilometr yol gedə bilərsən bundan. Ondan çox gedəndə keyfiyyəti əməlli başlı bunun düşür. Elə meyvələr ya tərəvəzlər, kənd təsərrüfatı məhsul var ki, maksimum saat yarım yol, deməli, yol gedə bilər. Və ona görə deyirəm, bolluq oldu. Təkrar emal məsələləri keçəcək regiona. Regionda oldu, yeni iş yerləridir, yeni vergilərdir, rayon üçün rahatlıqdır, insanlar üçün rahatlıqdır, ümumi cəmiyyət üçün rahatlıqdır. Bax, bu formada bazar iqtisadiyyatı işləyir. Dövlət, biz hamımız gəlib, yapışırıq dövlətin, yəni insanları deyirəm mən. Dövlətin ətəyindən yapışırıq, dövlət sən kömək elə. Dövlət şərait yarada bilər, dövlət təkam verə bilər, dövlət o buzları qıra bilər, yol aça bilər. Amma yenə də işlək bizdə sahibkarlar var. İnsanlar, bax, mən burdan yenə bir də deyirəm, regionlarda insanlardan, kəndlidən soruşursan,
Ve misal olsun peynirdi, ne bileyim meyvedi, yumurtadı, etti, katıldı, ne bileyim böyle de yani cücedi. Hardan alsın ben görüşlerde sor. Mədli, oh, ayıb olsun sənə deputat. Təbii bizim üçün, oh, qəşəngdir, yaxşı supermarket dikilib. Ay, kəndli gərək bir çox məhsulu demirəm hamısını. Bir çox məhsulu öz həyətiyanı sahələrində əksin. Əslində elə daha yaxşıdır, həm sağlamlığa, həm insanların yəni, ömrünün uzanmasına. Bilirsiniz, bugünləri insanların kəndlərə üst tutması daha məqsədə uyğun olar. Bugünləri cəmiyyətdə əfsuslar olsun, tək bizdə deyil, bu yolu çox ölkələr keçib ya keçir ya, yaxud da bu formadadır. Məyən qədər insanların xanım ətalət var. Ətalət. Gənclərdə də var. Mənə deyirlər, gənclərin maaşı azdır filandır. Açın interneti, baxın, görün. Mütəxəssis lazımdır ki, ona 3.000, 5.000, 10.000 manat maaş verməyə hazırdır. Elə dövlət strukturları da hazırdır elə mütəxəssisi işə götürməyə. Amma mütəxəssis mütəxəssis olmalıdır. Yəni, bu üzərində işləməlidir. Mən getdim, girdim, nə bilim, idman instruktordum. Mənim ali savadım var. Bax, bu ali savadı, ged onun idmançı ol. Ged, nə bilim, trener ol. Amma bu ali savad o demək deyil ki, sən 10 minli, 5 minli iş tapa biləcəksən. Xeyr. Özlərində, bugünləri bax, asın, regionlarda çatışmamazlıq nədir? İlk belə xidmətdən götürək də, restoranlarda ofisantdır. Gedirsən bir restorana, ofisant burada işləyir. Qonşu restoranı bir həftən sonra görsən, orada işləyir. Burada alır da ayda misal üçün 700-800 manat. Da indi orada başqa onun çay voy falan deyirlər onu. Ya bu birisi Xozeyin gəldi, dedi ki, gəl mənə bir 100 manat sənə artıq. Reception, yəni otellər açılıbdır. Yüzlərlə otellər açılıb. Balaca butik, qəşəng, böyük, nəhəng otellər, Lənkəranın özündə neçə də nəhəng otel var. Kimdən soruşursan problemdir. Kimdən soruşursan problemdir. Amma yenə də işsizlikdən şikayət edirlər. Bəli. Yəni bir deyirlər. Bələdçi xanım. Turizmə biz təkan vermişik, şərait yaratmışıq. Artıq biz turizm, biz bu biznes xoddandı, gedir. Bələdçi, gedin rayonda soruşun da. Belə mən Lənkəranın özünü, mən onu, rayonumu çox istəyirəm. Elə maraqlı yerlər var ki, saatlardan danışa bilərəm. Valla, əgər belə olsa, təqayətə çıxanda gedib özüm bələdçi işləyəcəm. Şükür Allah'da üç dili bilirəm. Bu cavan uşaqlarsınız siz. Örgənin, rus dilini və ingilis dilini bilmək günləri vacibdir. Bu, başqa yolu yoxdur. Örgənin, hər bir rayonda bunun, deməli, bilirsiniz, tarixi yerləri var. Bunun gözəl, deməli, yerləri var. Bunun təbiəti var. 30 il bundan öncə Fransadan bir ailə gəlmişdi. Və məndən bir nazir xahiş eləmişdi ki, bunun ailəsini Lənkəranda müşahidə edin. O gəldi, açdı, bir dənə atlas var idi. Atlas da bilirsin, kəpənəklər atlasıdır. Və mənə dedi ki, burada Lerik dağlarına gedəndə filan bir yer var meşənin ortasında. Orada deyir, elə kəpənəklər var ki, onun biri 30 il bundan öncə. Onun biri deyir, nə bilim, çardanda deyir, bazara deyir 10.000, 15.000, 20.000, 30.000 dolaradır. Mən inanmadım. Getdi, əməlli başdı, özü ilə alətlər gətirmişdi onları tutmağa. 3-4-ün tutdu, şəkillər çəkdirdi bolluca. Görün bizdə necə yerlər var. Yanar su, eşitmişsiniz, Lənkərandan Astaraya gedən. Yəni, mən öz rayonumdan daha çox danışıram. O dağlar, şəlalələr, gözəl meşələr. Xamulan. Baxın, görün. İndi turist gəlir, yaxşı, səhər yeməyini idi, çıxdı bir... Belə deyək də, dövrə elədi şəhəri. Nədir, Lənkəran kimi şəhəri bir saat, iki saat gəzmək olar. Gəlsinlər, bələdçi işləsinlər, mexanik işləsinlər, agronom işləsinlər, nə bilim, torpaqşünas, nə bilim, bitkiçiliyi ilə, yoxdur, mütəxəssis yoxdur regionda. Bundan məşğul olsunlar, onda onların qazancı çox olacaq. Rüfət müəllim, təşəkkür edirəm. Maraqlı fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Mən də təşəkkür edirəm ki, dəvət elədiniz. Çox sağ olun, dəyərli izləyicilər. Bir daha xatırlatmaq istəyirəm ki, iqtisadi gündəmi izləyirdiniz. Mən sizinlə sağollaşıram. Növbəti verilişimizdə görüşmək ümidi ilə. Salamat qalın.